Salam, əziz və hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, əziz böyük ailəmiz, bugünə olan birinci videomuzu çəkirik. Çəkilişimiz qısa olaraq evimizdə olacaq. Bugün hava yağışlıdır, bugün ustalarımız işləmir, yəni Bayram qardaşın evində bugün ustamız işləmir. Və Şəhliyar qardaşın isə gecə saat 11-12 radələrində evinin betonunu tökdük, yəni kəmər deli betonunu tökdük. Rezamin qardaşımız, bildiyiniz kimi Şəhliyar qardaşın evinin həmi binövrəsinin betonun, həmi də kəmər üstü betonunu qardaş təmənnasız olaraq Şəhliyara yardım etmişdi. Dünən maşın xarab olduğu üçün bizə qeyd etmişdi ki, sabah səhər saatlarında gətirəcəm, ancaq gecə bizə zəng vurdu ki, maşını artıq hazırlamışam, maşın istifadə etmək olar və biz isə qeyd etdik ki, bəli, artıq vaxtım varsa gətir, əldən çıxsın. Bəli, gecə beton töküldü, gözəl də töküldü, Allah ustaların, yardım edən səbəbkarların hər birinin canlı sağ, ömrün uzun etsin inşallah. Və bugün qeyd etdiyim kimi, hava yağışlıdır, evdən bayra çıxmamışıq. Ona görə də çəkiliş çəkməmiş. Yəni onsuz da Bayram qardaşın evində qeyd etdim iş getmədiyi üçün, yəni ora getməyə lüzum olmadı. Və elə çəkilişimiz dünənki gecə Şəhriyar qardaşın evindəki işlə bağlı və keçən il bugünkü günü biz nə iş görürdük? O videonu qoyacaq. 44 günlük müharibə zamanı hər gün böyük ailəmizin, qardaşlarımızın, bacılarımızın dəstəyi ilə əskərlərimizə maddi tərəfdən maddi texniki təminatına köməklik etdi və hər gün o çəkilişlər, yəni əlimizdə hansı çəkilişlər varsa onları hər gün videolarımızın ardına qoyacaq. Dünən də qeyd etdim, yəni çəkilişlərimizin bir çoxu bizdə olmadı müəyyən səbəblərdən. Bizim əlimizdə çəkilişlər olmadı. Hansı çəkilişlər ki var əlimizdə onları inşallah efirimizə verib. Həm də bir şəhidlərimizi və o anlarımızı bir daha yada salmaqdır məqsədimiz. Hələlik olaraq hesabımıza xeyriyyə işlər üçün maddi yardım bir nəfər göndəribdir. Bizim gözəl qardaşımız, adını çəkilməsini istəməyən, Yarasalav şəhərində yaşayan qardaşımız həmişə olduğu kimi 500 rubl Bayram qardaşın evinin tikintisinə yollayıbdı. Deməli, 500 rubl da Qarabağlı Asif Bayramın özü üçün yollamışdı. Bu vəsaiti də bu günlərin biz çıxacaq. Deməli, Bayramın 3565 manat borcu var idi, dəyərli izləyicilər. 3565, həmən borcun üstə gələcək 250 manat. Yəni 200 manat Ergün ustaya zəhmət haqqı, 50 manat isə Bəxtiyar ustaya zəhmət haqqı. Yəni evin giriş qapısının üst şüşəsini və dama çıxış fortuşka, yəni ikisi bir yerdə 50 manat. 3565 üstə gələk 250 manat. Bu eləyir 3815 manat. Buradan isə çıxırıq 1000 rubl, yəni 22 manat 50 qəpik. Deyək 23 manat çıxdıq. Yerdə qalır 3792 manat. Minus 3792 manat. İnşallah sabahlarım xeyirxah insanların maddi dəstəyi ilə müalicə etdiyimiz, yəni Türkiyədə belə əməliyyat üçün yola saldığımız Lənkəran sakini Hüseyn balamızı yenidən Bakı şəhərinə həkim müayinəsinə gətirəcək. Şəhliyar qardaşımız sabah səhər gedəcək Bakıya Mail qardaşımızı qarşılamaq üçün və inşallah orada gedən prosesləri çəkib lentə götürəcək. Dəyərli izləyicilər, sonda hər birinizdən xahiş edirəm, dəstək olun, maddi dəstək olun, borcumuzdan verək və yeni tikinti materialı alıb işlərimizi davam etdirək. Hər birinizdən xahiş edirəm, kimin maddi tərəfdən imkanı varsa bizə dəstək olun,
Dəstək olun ki, əlimizdəki bu gözəl xeyriyyə işlərimiz inşallah başa çatsın. Allah sizlərin hər birindən razı qalsın. İnşallah qismət olarsa sabahki çəkilişlərimizdə görüşərik. Yəni ustalarımız işləmədiyi üçün bu gün ümumilikdə cəm şəkildə bir çəkilişimiz olacaq. Sabah əgər Eryon ustamız hava yağışlı olmasa işləsə inşallah iki çəkilişimiz olacaq. Görən işləri hər birini sizlərə çəkib göstərəcəyik. Sağ olun dəyərli izləyicilər, özünüzə yaxşı baxın. Dəyərli izləyicilər, hər birinizin axşamınız xeyir. Allah hər birinizdən razı olsun. Bütün yardım sevən insanların Allah canını sağ eləsin. Ustalarımız da, dostlarımız, qardaşlarımız çıxıb çay içməyə. Allah hər birinizin canını sağ eləsin. Xahiş edirəm, gecənin bu vaxtında əziyyət çəkmişsiniz. Əziyyətinizin halallığını verin. Allah xoş olsun. Əziyyət yox. Borcumuzdur. Sən eləmişsə bizə gəlib eləyik. Allah kömək olsun hamısına. Allah razı olsun qardaş. Allah əzamından xəsən rəhmət eləsin, bütün yardım eləyənlərdən bərabərdə ölənlərlə rəhmət eləsin. O da cəddi betonumuzu sağ olsun, var olsun. Allah sizin də əlinizi, qolunuzu var eləsin. Çox sağ olun. Xeyir olsun, Allah xeyir versin, hər şey eləyəm. Sağ olun, çox sağ olun. Və sən gəlib kömək eləmişsin, biz də eləməliyik, borcumuzdur, qardaş. Sən niyə gəlib, bütün hər bizdə yox, hamıya kömək eləmişsin, eləməliyik. Hal xoşunuz olsun. Mən də bütün izləyicilərə təşəkkürümü bildirirəm. Gözəl sözlər yazdığınız üçün çox sağ olun, var olun. İnşallah videomuza baxdıqca gözəl sözlərinizi oxuyarıq. Bu günlərim anım günümüz idi. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Bu günlərim imamlarımızın 40 idi. Allah imamlarımıza da rəhmət eləsin. Allah şəhidlərə qəni rəhmət eləsin. Qazilərimizə də can sağlığı. Can sağlığı versin. Şəhid ailələrinin qarşısında baş əyirəm. Şəxsən mən öz adımdan, öz ailəmiz adımdan. Əllərindən öpürəm bütün ataların, anaların, körpələri. Nə bilim, Allah hamısına səbir versin. Allah hamısına səbir versin. Allah köməklər olsun. Kömək eləyən də Allah kömək olsun. Millət qeyrətli millətdir. Millətin qeyrətinə qurban olun. Qoy, mən yığam, sən səhv olursan. Bir dəyə səhv olursan, elə səhv bura götürməyir bəli. Koşur. Yığın, ha, o bir çabuk ala. Ma ver, mən yığam. Ama yığacam da çabuk. Al, yürek, ya Allah. Ya Allah, anadın. Baba, sen var. Baba, sen ölsün. Senin çöreğin var. Baba, ağzını verdin. Alayım, gidin oraya, bıra çıkın. Allah xeyir versin. Sağ ol. Amin. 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 Girmə bura sən. Yox. Sən elisəsi oradan gir. Sərdir, sər. Kubiklər qoy. Gəldim, sən oradan beçərə dala gəl, dala. Belə gedirəm. Hay oğlu, beçərə ilə tök ki, küşdə calaq olmasın. Bir gəl, ay sağ ol. Əla, tök. Doldura, gel. Yəxdirəm, oğla gül. Bax, bunu, bura naxaq yığmışsın, calaq. Və? Və bu, ortaya nə yığmışsın? Bunu bir qayda aydınız ki, camakın əlağını dolaşır. Dolaş gələsiniz. Ökəbildin ora, birini də tök ora. Barın, bərdə tutur. Bu tərəfə keçir. Hə, davay, davul, keç buna. Ay oğlu. Keç bu bizim. Sən keç bu düzəyə. Hələ bir qoy burdan keçdin o bizim. Keç bu bir nədir var? Keç.
Ya Allah! Aç! Ya Allah! Hop. Bizim evde Şehriyar'a dönün 20 tane evde. Bakar mısın Yaşkır'a? Hocam yorulmuyor sen. Sağ ol dadan abi. Sağ ol. Sence bu evesinin kömeği sana canını sağ olasın. Sağ ol, sağ ol Allah. Bu evde eşikten onu böyle doğunca Allah kömeğleyenlerin de canını sağ olasın. Amin. Allah balasını sağlasın, yaşlı kardeşlerin de canını sağ olasın. Amin. Ki böyle kardeşleri böyle el tuttular, böyle sağ sevindirirler. Sağ ol aynı zaman. Sağ ol. Gördüğünüz gibi izleyici samovarımız daha hazırda kaynıyor. Allah xeyir versin. Amin. Allah xeyir versin. Allah canına dəyməsin bütün millətimizin. Amin. Xeyirxah insanların Allah canına dəyməsin. Belə işlərə məşğuldur. Gün yox olsun bu arzumuz ki şəhərlər yerinə keçsin. İnşallah Allah sənin canını sağ olsun. Çox sağ ol. Allah səndən razı olsun. Çox sağ ol. Sən ki bu həvəsdən işləyirsən Allah canını sağ olsun. Qardaşımızdır. Çox niyə eləmirik ki? Ona canımdır. Çox sağ ol. Ha, Arif bak Allah anlaşılmaz. Amin. Allah kömeleyenler inşallah olsun. Amin inşallah. O projektör bunu verim. Projektör bunu verim. Çok sağ ol. Bu millet gayretli milletti. Bir ildi. Çok. Bakacak bir ildi. Allah şehitlerimizden de rahmet eylesin. Amin inşallah. Buradan hamını salamlayalım. Köylerin ellerine bakıyorum. Bütün bu milletin şehit analarının, atalarının, ailelerinin hamısının ellerinden öpürüm. Çok sağ ol. Allah hamısına rahmet eylesin. Amin. Onlara deyin ölü demeyin, onlar öldü. Çok. Kur'an-ı Kerim'de Allah subhanahu ta'ala vaad ediyor. Deyir ki insanlara, ey insanoğlu dünya hayatına kayıtmak istiyorsan, insanoğlu deyir ki yok, şehit deyir ki bəli. İnsan deyir ki niye kayıtmak istemiyorsan, Allah İnsana deyir ha. Deyir orada can vermə var. Can vermə gör nə qədər. Çox. Əzablı bir şeydir. Amma şəhid deyir ki, can vermə var. Qayda. Şəhid var ey. Şəhid deyiləndə qiyamət günü yarasından qan axacaq gəlir Allah qarşısına. Onlar ölü deyir. Allah rəhmət eləsin. Amin. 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 Köməklərindən də hamısı köməklərindən. Amin. Amin. Nazi olmayanlara da can sağlığı. Qarabağ Azərbaycan. Qal da paşin ya. Allah ilə məni evə deyəməsi. Yaman deyir. Gəl ya. Yaxşı qabağa git. Qabağa çönə. Əkəbə otan qalabaq. Əməldə. Gəliyim. Qalaqda dayanmış. Sağ olun. Qalaqda dayanmış. Bu küçdə yox. Yok, değişti. Özünün adıvanı yok ki. Keçir alı, özü aradan dökün, daha at geçsin. Öyle şöyle. Boş aradan at geçsin. Güle gitsin, güle gitsin. Al. Çık, al. Adı yapalım. Saygı yok, güle gitsin. Hop.
çoxdan batmaq var ki. Hələ var. Almasını tökmə ki. Bir dəqiqə, hələ var. Bunu da helal, bak bu helal. Çeç, onu tutup götürüyor başını. Ha, düzdür. Çek et anne. Usran, çekende bu taraftan çek. Ha, işiniz var. Ha. Allah kömək olsun. Dur elə. Gəl bir. Tam ondan da durun ayı. Ay, iki dəfə gəlsin bəli. Qalçıq axmır. Gəlin mən ara bax. Burda. Orada qonacaq, mən burada işləyəcəm. Baş. Nə tördürsən? Bir dəqiqə sən. Ay. Tökürsən onun ağzından ayınlə bəli. Gəlin məsələ. Gəlin məsələ. Şurada gör. Gözden oyandım. Dəyərli izləyicilərimiz, işimiz Allaha həmd olsun, sağ salamatçılıqla qurtardıq, şükür Allaha. Allah əllərinizi, qolunuzu var eləsin, çox sağ olun. Sağ olun, Allah xeyir eləsin, xeyir olsun. Çox sağ olun. Günün gün olsun, bu qapıya xeyir işə gələk. Bax, elə üstü buradasın, yığışasın içine. Aşağıda. Sağ ol, çox sağ ol. Allah xeyir versin qardaş. Günün yolsun balaların toyuna gəlir. Çox zəhmət çəkdiniz. Xahiş edirəm zəhmətinizi. Allah xoşunuzu. Borcumuzdur. Borcumuzdur. Eləməliyik. Sən tam oğluyuq borcumuz. Gəlib eləmişsən eləməliyik. Allah köməyiniz olsun, əliniz qolunuz bağ olsun. Belə dəyərli izləyicilərimiz, bugünkü çəkilişimizin sonuna çatdıq. Allah hər birinizdən razı olsun. Allah köməyiniz olsun. Allah bütün yardım edən insanların canını sağ eləsin. Amin. Eləməyən insanların da canını sağ eləsin. Var olun, sağ olun. Gecəniz xeyrə qalsın. İzlədiyiniz üçün sizə təşəkkürümüzü bildiririk. Salam, əziz və dəyərli izləyicilər. Hər vaxtınız xeyir olsun. Hər birinizi xoş gördük. Dəyərli izləyicilər, əziz böyük ailə üzvlərimiz, bugünə olan birinci videomuzun çəkilişinə başlamışıq. Bugün də biz xeyirxah insanların maddi dəstəyi ilə həm hərbiçilərimizə, həm də sakinlərimizə, yəni Tərtər Ağdam rayon sakinlərinə öz növbəti xeyirxah qardaşlarımızın yardımını edirik. Deməli, dəyərli izləyicilər, Ağsu rayonunun Cəfərli kənd sakinləri olan xeyirxah qardaşlarımız Rusiyadan bizim hesabımıza 115.500 rubl vəsait göndəribdir və qardaşlar bizdən xahiş edibdir ki, həm əsgərlərimizə, həm də deməli sakinlərimizə yardım edəyin. Yəni yardımımız nədən ibarətdir? Yeməkdən ibarət olacaqdır. Deməli, dəyərli izləyicilər, bildiyiniz kimi bu işlərin hər birini dövlətimiz həyata keçirdir. İstər əsgərlərimiz üçün, istər sakinlərimiz üçün.
Bu isə bizim xeyirxah qardaşlarımızın vətəndaşlıq dəstəyidir. Yəni öz vətəndaşlarına sağ olsunlar, var olsunlar, Allah hər birindən razı olsun. Deməli, dəyərli izləyicilər, bugün biz 20 kilogram mal əti almışıq hələlik olaraq və digər lazım olan məhsulları almışıq ki, sakinlərimiz üçün, yəni bu günlərim 200 sakin üçün yemək pişəcək. Bizim həyətimizdə yəni kotlet hazırlanacaq, çörəyin arasında suyu və digər lazım olan məhsulu. Sağ olsun qonşumuz Qəmər xala və Güllü anamız bu işi həyata keçirdir. Kişniş almışdım Ayşə. Almışdım. Hə, kişniş də almışdım, nanə də. Bir daha təkrar edirəm, dəyərli izləyicilər, bu işi həyata keçirdən Rusiyada yaşayan Aksu rayonunun Cəfərli kəndinin sakinləridir. Allah hər birindən razı olsun. O qardaşlar karantin dövründə də yüksək məbləğlərdə insanlara yardımlar etmişlər və digər şəxslər də yardımlar edibdir. Yəni biz bir neçə gündür, 10 günə yaxındır ki, bu işi həyata keçirdirik. Çəkiliş olmasa da bu işləri həyata keçirdirik. Sağ olsunlar, Allah hər birindən razı olsun inşallah. Saxlaş kəsirmə? Kəsir, sağ ol, kəsir, laf yaxşı. Piş, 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 piş. Onlardan ötün üçün pişirir. Buyurun, var yəqin istifadə edəməyəsiniz. Yox, at yesinlər, yazıqdır. Piş, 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 birini iki yerə böləsiniz. Arasını açasınız. Bir çörəyin arasında iki kotlet. Su da gedib avtoboydan götürəcəyik. Ət maşinəsində nədir? 2 dənə, 3 dənə varımızdır. Alacaq bu ki, qoş maşından yaxşı. Rahat çəkilsin. Deməli, dəyərli izləyicilər, bax burada gördüyünüz kimi sümüklü ətlər var. Bu isə anam böyük qazanda boş pişirəcək və bəli, isti yemək gecə olanda yəni bizim qaşqın yox, məcburi sözkünlərimiz. Yəni hələlik olaraq, hələlik. Yəni bizə rayonumuza sığınan insanlara inşallah böyük qazanda isti yeməklər pişəcəkdir. Yəni bu proses, dəyərli izləyicilər, 10 günə yaxındır, davam edir. Yəni hələ balamızın atasını da maddi dəstəklə bu işi biz həyata keçirdik, özümüzün də dəstəyimizlə. Çək, dayanın. Verib yoxal deyən Allah, yardım edənlərə də dəyməsin. Saldatlarımızı qənədən naxta saxlasın. Qatarıq. İki qanda qarışdırıq. Hə, qoyadı balarım bura qalmışam.
Kart olunur musun? Allah konuşuluktan eski eylemesin. Allah size değmesin. Allah zamanlarımıza değmesin. Allah böyle torpağımız uğrunda əsker gedibləri hamısının canını sağlasın. Analarına, atanalarına böyle gözü dolusu versin. Bu kazançlar da bol olsun ki bu Azərbaycan xalqının. Yadını öz millətlərinə hörmət qoyurlar. Öz xalqını yadından çıxartın. Hörmət qoyurlar. Amin. Allah bütün cavanlarımıza mənə vəzim versin. Sağ canı versin. Allah onların da kazancını bol eləsin. Amin. Canın sağ eləsin. Uzaların yetdiyi Azərbaycan xalqını yaddan çıxartılır. Deməli, dəyərli izləyicilər, dünənlərim Hordubatlı Dadaş üç qardaşımız da bizim hesabımıza 8500 rubl göndərmişdi. Əsgərlərimizə siqaret, şirniyyat alınması üçün və Tərtər rayon sakini Elmar qardaşımız isə 2000 rubl göndərmişdi. Qardaşların göndərdiyi yardımları da, vəsaitlərlə də siqaretlərimizi alıb əsgərlərimizə çatdırdıq. Dəyərli izləyicilər, hal-hazırda yenə maşınımızda siqaretlərimiz var əsgərlərimiz üçün. Deməli, biz bunu verdiyimiz yerlərdə çəkilib çəkə bilmirik. Ona görə ki, çəkilib çəkilməsinə icazə verilmir. Hal-hazırda deməli, burada 200 ədəd su var. Yəni 0,5 yarım litrlik fantalardır. Yəni bugünkü 200 payok hazırlayacaq. Hər insana bir payok, bir su verəcək. Dəyərli izləyicilər, birinci çəkilişimizi yekunlaşdırırıq. İnşallah ikinci çəkilişimizdə görüşəcəyik sizinlə. İkinci çəkilişimizdə hazırlanan yeməkləri aparıb satdıracaq ehtiyacı olan insanlara. Qazlar hazırdır? Hazırdır. Neçə yerdə qaz? Neçə yerdə pişir? 2 yerdə, 1 yerdə. Tuzun vurmuşsan? Yox, gətir tuzunu da vur. Yoğuraq. Tutsun. Deməli, dəyərli izləyicilər, əsgərlərimizə Tovuz rayon sakinləri də yardım gətirmişdilər. Orxan qardaşımız, bizim xeyriyyə işlərə yardımlar edən qardaşlarımız və onların dostu. Biz onların da yardımını hamısını aparıb satdırmışıq. Özlərinə WhatsApp vasitəsilə satdırmışıq. Belə dəyərli izləyicilər, çəkilişimizi bəyənin, çəkilişimizi paylaşın ki, videolarımız daha çox insanlar tərəfindən baxılsın. Allah hər birinizdən razı olsun, Allah Azərbaycanımızı qorusun. İnşallah qələbə bizimdir, bizim də olacaq. Bəli, dəyərli izləyicilər, təhlükəsizlik baxımından cənab polislərimiz bizi burada durmağımıza məsləhət bildirdilər və qeyd etdilər ki, siz burada saxlayın və biz inşallah buradan hərbiçilərimizə göndərdiyiniz, gətirdiyiniz sovqatları yola salacaq. Çox düz qeyd etdilər, həqiqətən də təhlükəsizlik qaydalarına rəayət etmək lazımdır. Çünki düşmənin gücü ancaq silahsız sakinlərə çatır. Çünki onlar bizlə silahla döyüşə bilmirlər. Ona görə də cənab polislərimizin qoyduqları qanunlara hörmətlə rəayət edib və inşallah yardımımızı da bu qaydada polislərimizin qeyd etdiyi kimi çatdıracaq. Deməli, dəyərli izləyicilər, biz əskərlərimizi çəkmirik, ancaq bu qaydada əskərlərimizə yola salıb bir kismini. Kömək edin uşaqlar, kömək edin. Siqaretdən də 5 blokda siqaret götürün. Su götürün, siqaret götürün. 5 blok götür siqaret, trendik. Bu birisindən də götürün. Bilirəm, narahat olmayın. Yox, narahat olun, belə. Yox, belə çəkilir, bura çəkilir, ora yox, bura. Götür. Götür siqaret. Ha.
Yo yo narahat olma. Hadi çıxı buradan gəl gəlsin. Hadi çıxar gəlsin. Allah özün çağır. Yoxsa zəngiri gəlsinlər. Hə də var, yaxşıdır. O bir maşınları da görək. İnşallah dəyərli izləyicilər növbəti əskərlərimizin gəlişini gözləyirik və onlara yola salacağıq. Deməli Nivanın sahibi də əskərlərimiz üçün sovqat gətiribdir. Sağ olsun qardaşlarımız. Allah razı olsun. İzləyicilər növbəti sovqatımızı yola salırıq digər döyüşçü qardaşlarımıza. Dəyərli izləyicilər, yəni lentə götürmürük. Neçə blok götürür? 5 3 blok götürür. Bunlar 3 blok. Qalıqları da götürür. Su da götürür. 3 kaset su, şirniyyat götürür. Suyu götürmən şirniyyat götürür. Hadi. Hadi götürək. Belə şirniyyat 4 dənə şirniyyat götürür 4 dənə. Ha. Hə, oldu. Kaset su götürür. Oldu, oldu. 3 kaset su. Salam ay qaqa. Ay qaqa. Ay. Nə var nə yox? Allah sizi qorusun. Öpürəm sizi. Köməkliyin qadan oğlum. 5 blok siqaret bir. 5 blok siqaret bir. 3 dənə su 5 blok siqaret bir. 3 dənə də su ver qadan oğlum. Şirniyyat da bir. Qadan oğlum. Su. Bax, yarısı da buradadır. Bax, sudur, şirniyyatdır, siqaretlərdir. Bax, burada bunların elə bir bazası da. Buradan inşallah gedirlər yuxarı. Kimi çəkin? Hə, bu da bizim balaca əskərimizdir. Allah bunu qorusun. İnşallah. Buzovlar uşaqlar, komandirlər. Sizə qurban olun. Moskva şəhərindən Bakının buzovlar uşaqları. Dəhsatını göndərdilər. Sağ olun. Yarısı da maşındadır, dadaş. Yarısını da aparam, lap irəli. İnşallah. Dadaşamdır, hə, dadaşam. Ordu vaxtı dadaşam. Sağ ol. Sağ ol. Ay, qadanam, deməli, dəyərli izləyicilər növbəti sovqatımızı digər qardaşlarımıza yola salırıq. Siqaretlərdən də verin. Allah sizləri qorusun. Dörd blok siqaret ver, su da ver. Yaxşı. Prenik də ver. Allah sizdə yar olsun. Sağ ol. Qadanınız olum sizin. Yaxşı oldu. Oldu. Allah sizi qorusun. Allah üstünüzdə yar olsun. Sən o suları da gət də bagajda qadan alın. Gət yığaq bura. Salonda nə var gətir bura. Qadan alaram. Onda götür başına qara. Buna qoyura. Ay yaşa. Mən Elşad Zəkalı.
Mən Sahil Tənha. Bu meyxanamızı qəhrəman qardaşlarımıza həsr edirəm. Ali baş komandanın göstərişi ordusuna veribdi əmri cənab nazirimiz ordusuna. Yağı düşman da düşüb can da təlaş qorxusuna. Ordumuz göstərib cəsarəti tərtərdə. Qəhrəman kimi yedmisən xidməti tərtərdə. Qəhrəman kimi yedmisən xidməti tərtərdə. Fərzəliyevin nurunda tərtərdir ünvanın. Adı çəkilib tir-tir əsibdi dizləri düşmanın. Düşmanın cəlladı ləqəbli həmən bu oğlanın. Çox böyükdür həm şanı həm şöhrəti tərtərdə. Qəhrəman kimi yetmisən xidməti tərtərdə. Qəhrəman kimi yetmisən xidməti tərtərdə. Qarayev Rizvanda o haç qabıl torpağının. Vətənin iki doğlu öz elinin oylağının. Qaldırıbdı göylərə üç rəyli bayrağının. Vətən üçündə çəkib zəhməti tərtərdə. Qəhrəman kimi yedmisən xidməti tərtərdə. Qəhrəman kimi yedmisən xidməti tərtərdə. Kərimli el gündə tərtərdə xidmətini. Öz doğma torpağına göstərib sədaqətini. Düşmana qan uddurub itirmərik zəhmətini. Heç zaman unutmarıq ki qəti tərtərdə. Qəhrəman kimi yetmisən xidməti tərtərdə. Qəhrəman kimi yetmisən xidməti tərtərdə. Marit təltif etdi Ali baş komandanımız. Ona verilən dəyərə qalxıbdır atsanımız. Onunla fəxr eləyir cümlə Azərbaycanımız. Xidmətlə qazanıbdır örməti tərtərdə. Qəhrəman kimi yedmisən xidməti tərtərdə. Qəhrəman kimi yedmisən xidməti tərtərdə. Neçə yüzlərlə şəhid olub bizim soydaşımız. Verməyib bir qarış torpağını bizim qardaşımız. Axundov abbası da unutmuyub yaddaşımız. Canavardır canavar milləti tərtərdə. Qəhrəman kimi yetmisən xidməti tərtərdə. Qəhrəman kimi yetmisən xidməti tərtərdə. Zadə zaminin də eylədiyi xidmətini. O döyüşdə verməyib qəti əldən fürsətini. Doğulub Şəmkirdə vətən üçün məhəbbətini. Şəhid olmaq arzusu niyyəti tərtərdə. Qəhrəman kimi yedmisən xidməti tərtərdə. Qəhrəman kimi yedmisən xidməti tərtərdə. Mansurov Habili də qeyd edirik adsandan. Qorxmuyub çəkinməyibdir o yağı düşmandan. Vuruşub apreldə mən deyim bu insandan. Göstərib cəsarəti qüvvəti tərtərdə. Qəhrəman kimi yetmisən xidməti tərtərdə. Qəhrəman kimi yetmisən xidməti tərtərdə. Məmmədov Kamranda birbaşa qardaşımız olub. Masallı fəxr eləyir bu cür nə soydaşımız olub. Apreldə elə döyüşüb xatirə yaddaşımız olub. O vətən üçündə çəkib əsrəti tərtərdə. Qəhrəman kimi yedmisən xidməti tərtərdə. Qəhrəman kimi yedmisən xidməti tərtərdə. Tələbiyev Salihi də unutmadıq bizdə. Düşmanla vuruşubdur mərd kimi döyüşdə. Şəkidir onun doğma ünvanı deyirəm özdə. Vətən yolunda çox çəkib əziyyəti tərtərdə. Qəhrəman kimi yetmisən xidməti tərtərdə.
qəhrəman kimi yetmisən xidməti təqərdən.